saldı şura aleme, şal ve şuhada onun eşki. Saldı şura aleme, şal ve şuhada onun eşki. Başlara düştü cene çerbu bela onun eşki. Estirir kalbileri, estirir kalbileri kanlı levanın eşki. Gerek öynehlerin Allah gene eşkehli ceyir. Gerek öynehlerin Allah gene eşkehli ceyir. Kutede hırda uşaklar da Hüseyin vaydi. Yetişip mahı Muharrem, yetişip mahı Muharrem, görünür hal-i eza. Boynuna Mehdi'ye mağud salıp şal-i eza. Ay teşküzariye gelenler, sahibi esrev verin, teselli verin ey ehl-i eza. Sizi davet eleyen, bu mihene Alevi'nin her noktasından, İran'ın her noktasından gelipsen, öz başına gelmeyirsen, sizi davet eleyen varis-i Taha özüdür. Baniye meclisimiz Yusuf-i Zahra özüdür. Selamu aleyk ya Ebu Abdillah, ya Fatime Zehra, ey hanım Fatime, hemişe ben Zehra'nın adıyla başlarım, balasının yazısı. Ey hanım Fatime, ay yedi şehidin nenesi. Ey bela çeş nene, ey gəm dağının damenesi. Ey yanan otlar içinde yaralanmış sinesi. Hanım, and verir seni gözden keçene bozsa hanım. Hanım, gel özümde uca boy olan yazı. Hanım, böyle başıva dolanım hanım. Hanım biri de derdi olan cemul andı vermiş. Seni gözden keçene bozdu hanım. Gel özümde uca boy olan yasa. Hanım, hanım, hanım andı vermiş seni garette yanan heymelere. Kerbela'da ayak altında kalan heymelere, eli koynunda rügeye dolanan heymelere. Hanım mecera değil o, derdi olan var, veriz olan var. Hanım bile başı var dolanım var. Keş kuzarını gidiyen derdimi alamadı. Mader idaren biz tutar salıcı. Meriz her düdüre girmeyeceğim düdür cevabını. Yorulmuşam. Yorulmuşam. Dava derman yemekten yorulmuşam. Allah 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 Allah.
ocağın necə yaşıyorlar? El acer yerden zulüm deyip gidiyor makamı yazıp ağlamı. Ağabı ile başlar dolalım köynehlerin sahibimi dua edin. Siyallah hanım andı verir seni galetten yanan xeymelere, Kerbela'da ayak altında kalan xeymelere, el koynunda argaya dolana. Hanım hanım meclise eyle nezer, Zahra abların derdi var hanım, derdi olan çoktu hanım. Dergahından sonra ayrı yerimiz yoktu hanım. Bura büyünleri, şeyinin aşıkları cəm olur. Hanım, Balov'un aşıkları cəm olur. Derdi olan cəm olub, şeyin aşıqları bugün cəm olub bura. Piş qalmağını şərafətdür Hüseyin aşıqları, Salikağını kuyu izzətdür Hüseyin aşıqları, Hər biri bir kuhi qeyrətdür Hüseyin aşıqları. Çünkü bu aşıkların misalı Cavidan'ı var. Reclerinde hem Ali hem de Ebel Fazgan'ı var. İşin nadanların azdırmasın efkarı xan. Baba Şiənin bombu səlahi ya Hüseyndir məsələm. Kulamaz, kulamaz. Şiənin bombu səlahi ya Hüseyndir məsələm. Çəksə üç şaqı Hüseyn dillerde gayret maşasın, düşmanı Aulullah'ın yerden gazallar rişasın. Kurban olum size, dal bendi ondan da beterdi. Başıma dolandım, vaktimiz az, tikrar eleyebilmeyem ben. Ya Hüseyin sauti salıp, ya Hüseyin sauti salıp, Təşvişe çox nauçasları Məhv edübdür ərsiyi Simorgudan çərkəsləri Andola ruhi bətulən Bu Hüseyin vay səsləri Eyliyər bombe atomlar Misli afaq əsər Baba tək nə daiş Kol de vahabiyyətün nəsli cəzər Ləbbək Hüseyin Hüseyin Benim bu dübeytim Hanım inayet edip Dübeytimle gelmişim burada Ağlamağa beter ağlayacak günleri Bir ağlamalı sözüm var Özümü her bendi ve bendinde Zehra yandısın pozuqdu Fakat bunlara müqəddəmədir Qulaq az Əsli hədəfə yetişəndə Sən bil Zehra bir ürəvi dolandır Burada eləşirsən Kərbəlaya Ya Hüseyin səslənmə gün bir oxdur düşmən qəlbinə
Guya Vehhabinin peykan vurursan kalbine. Andola aşıkların paça müzeyyen kalbine. Bu ya Hüseyin'i bir cür denen, iki üç tane burada ya Hüseyin diyeceksen, eşkinen, sesin yetişe ağanın güzel haremine. Andola aşıkların eşkilə qeyrətli insanlar deyənlər göyüzdəki seyli xuruşanlar deyənlər sinədən büsətli tufanlar deyənlər yom əzhal teşnə qurbanlar deyənlər ləylə əhya başda quranlar deyənlər Kulağaz. İngilabı, eşq o hürriyet məhərrəmlərdədir. Səncəri, isar o qeyrət bəzmi matəmlərdədir. Rişdəyə canı şərafət qara pərçəmlərdədir. Məhrəm raz məhərrəmlər deyərlər ya Baba yel əsəndə qarə pərçəmlər deyərlər ya Ya Hüseyn səslənmə gün Ya Hüseyin kim səsləsə Allah onun əcrin verər. Dəstumuzdun hər iki dünyada şahidin verər. Qulaq as, yarəli qəlbə Hüseyin adı nə üçün təskin verər. Ağlar əsr-i aşura, əsr-i aşura oğulsuzlar deyirdi ya Hüseyin. Əllər başda qaçan qızlar deyirdi ya Hüseyin Qurban olum sizə Əsr-i aşura oğulsuzlar deyirdi ya Hüseyin Əlləri başda qaçan qızlar deyirdi ya Hüseyin Əsr-i aşura qulaq as, qardaşlar ölüb, balalar ölüb, xeymələr yanıb, balalar dağılıb çöllərə. İndi amadı ol. Ağlar, suzu saz ilə o gün vəxti qurubə çatdı gün. Əkbərin yandırdı nəşin, leylini yağlatdı gün. Yox sözüm kim yandı, kim öldü, xilas əbbatdı gün. Yandı ulduzlar, yaralı qızların əhvalinə. Öldü əsgər, rahat oldu, bayrı babın alinə. Əgər andola Zəhraya, əgər qəşəh qulaq asın, Zəhraya andosun bu günləri, xanım Zəhra bir inayət eləyəcək. Burada doyunca ağlayıb gedəcək bax. Ağlar ta göz işlür, yeryüzü xəncərdir, oxdur, deşnədir.
Bir tarafta Ali Peygamber nevaya teşnedi. Bir tarafta kan tökenler de mühayyat teşnedi. Mənzəri əsr aşuranı al gözün qabağına. Bir tərəfdə Zeynəb o döyülən balaları alıb qucağına. Bir tərəfdə düşmən şadlıq edik. Bir tərəf ahu nəvad qərq olub göz yaşına. Bir tərəfdə müntəzirdür tez çatafa daşına. İbn-i Ziyad caizə yollayıbdı ləşkərə. Caizə yollayıb şadlıq eləyirlər, paylayırlar caizələri. İmam-ı Səccad ağa gəldi qabağa, əmməcan. Amma düşmən şadlıq eləyir. İbn-i Ziyad caizə yollayıb ləşkərə. Amma bizi ağlamağı qədəğən eləyiblər. Amma boşuna dolar və amma qoyma balaları ağlayalar. Məcər yollayıb Şəhristan Əcdüddan. Çox məriz var, çox dərd olan var. Qulaq as, caizə paylanıyor o tərəfdə. O yanda cəşin idi, bir yanda ağlamaq. Sözə qulaq as. Caizə bəhsin qərəz açdı Ömər sədiləyim. Mən alam əlbəttə padaşın gərəkdür bərtərin. Ömər səd durdu yan yoxa. Dedi Kərbəlanın cəngini mən üçün başladım mən əvvəlin. Hə? Ta ox attım xeymiyə, ora çox ağlaşdılar. Xeymiyə basə, əllər başda hamı qaçdılar. Qulaq as, alar, Ömər Səd bu sözü deyəndə, şimri məlundur deyə yağa. Şimri dun səsləndi, lohi cəşni məxduş etməyin. Məşəli eş o sururi dildə xamuş etməyin. Piri peykarində padaşın fəramuş etməyin. Hə? Eyni tufani bəla qüsdər bu çöldə əsmişəm. Mürtəzanın oğlunun başı məqəd mən gəzmişəm. Yandım Allah. Yandım Allah. Yandım Allah. Kimrin sözüne bak. Dedi qodi məkdəldə baxdım. Görmədim heç bir kəsi. Sabiqə yox məndə olsun tərs o ya dil vapəsi. Amma vəhşətə saldı məni bir öyrətin əfqan səsi. Dayan, burada bir oza deyəcəm. Əgər taqətin var eşit. Ya əlimi qoy qulağıma. Ya taqətin yox deyəcəm, gedib evdə də ağlayacaqsan. Rabidəyi gördüm, şimri məlun, bir əlində yalı rəncər. Bir əlində Hüseynin yaralı var. Elə şimri bədəni əzik, elə əlləri titrik. Qulaq as, dedim evi dağılan, niyə belə ağlayırsan? Mən dedim, rəhmin gəlir bu başəyi şumidəni. Əgər rəhmin gəlir, niyə bunun başını kəsibsən? Yox, dedi, rəhm eyləməz, öldürsə düşmən düşməni. Bən niyə belə ağlayırsan? Dedi, bir oğul vay naləsi. Gəlib ağlayırsın. Ağlar gözünə qurban olur. Ay məriz olanlar, ay ümidinə gələnlər. Bir oğul vay nadəsi, Məkdəldə ağlattı məni.
De gördüm xanım olat yana yaladı oğul. Hac Bəhram buna bax. Səslənirdi möhnətin dünya boyu təkdir Hüseyn. Bala geydi gün köynək, nə nün qurban, nə göçəhdir. Ağam, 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 ağam. Geydi gün köynək, nə nün qurban, nə göçəhdir Hüseyn. Bala mənzilində yaxşı mənzildir, mübarəkdir Hüseyn. Bala dəsti xalı gəlmişəm ev görmü və əlam bala. Bala xulinin gəlləm evində eylərəm cımran bala. Ulaq az, işim var dalında. Xanım Zəhra, özün inayət elə, özün kömək elə xanım, gör nə mənzərələr var. Şimr dedi, Ömər Səhd dedi, burada kim durdu ayağa? Hərmələr durdu ayağa. Elə yüzün dolandırdı Şimrə tərəf. Ulağaz, hərmələ durdu ayağa. Saldı bəhsi caizə orduyu kufrə həl hələ. Aram oxuyam ta söz yalasan. Nərə bu fəryad ilə nəhs ağzını açdı hərmələ. Dedi adimi lohi cəvaizdə yazın siz əvvələ. Mənim adımı gələcə əvvələ yazasınız. Niyə? Kollu tirandazilərdən rütbədə baş çıxmıcam. Üç sefer tir ilə Zəhranın evini mən yıxmışam. Qulaq as, qulaq as. Əvvəlin tiri cəbini sərsipahə vurmuşam. Doğumun peykanı teflə bir günahə vurmuşam. Sevumun tiri Suzanı çağırmışam, Ali Ekber'in yarasının üstünden vurmuşam. Sine-i Sultan ile Peykan ile Nuh'a yazmışam. Əsgərin qəbrin o yorğun sinədə mən qazmışam. Nə sızıldı? Ağam, ağam, ağam. Düşməli namərd olan ağam, yazı başlanan ağam. Ağlar, ağlar, qoftuquyu hərmələ, qoftuquyu hərmələ, gətdi həsadət nofələ. Burada nofəl durur ya ağa. Dedi gəriçi üç pəruq dedi səqqaya vırdı hərmələ. Üzün dolandırdı ləşkərə. Dedi Hamuz Əbəlfəzin qabağından qaçıyduz. Cəngidə Hamuz qorxub qaçıyduz Əbəlfəzin qabağından. Cəngi Abbasə mənim verdi əmudim Feysələ. Əmud belə dəydi Əbəlfəzin başından. Ağanın başından əmud dəyəndə gördülər rubabın qıcağında Əli Əsgər diskini. Elə əmud dəydi ağanın başından. Ağlar bir təsəvvür deyirəm Əhli vələ zümrəsinə. Südəmər xeymədə diskini əmudun zəfinə. Nofəl durdu dedi mən bugün Bədir o Hüneynin intiqamını almışam. Ləşər mərkəb üstündən mərkəb üstündən əbəlvəzli yerə mən salmışam. Buna bax, bu məni yandırıb. Ol həyahudə əyağa durdu biləhri dərək. Buna ağlasın, ağla bax.
Bir nefer durdu ayağa. Dedi zəxmi qəlbi Mürtəzaya, mən dedi səbdim nəmək. Hamıdan olsun mənim ərzəndə padaşım gərək. Hərmələr durdu dedi niyə? Nofəl durdu dedi niyə? Niyə gərək sənin padaşın çox ola? Bura bax. Dedi Kərbəlada bir bəhalı rütbiyə əl tapmışam. Mən Hüseynin nəşi üstündə bu gün at çapmışam. Kulağa as, o məlum deyil, sinəsini sındırdı at. Gördüm fəqan yerdən gəlir. Mən belə bildim o səs ordu ilə şərdən gəlir. Eylədim diqqət, nə gördüm qanlı əncərdən gəlir. Buna bak, o məlum deyil gördüm. Ağanın elə dodaqları dəbərim. Dedim görüm Allah ağa nə deyəcək. Gördüm elə yana yana deyil nənə. Nənə, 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 nənə. İnsana bir yaman gürüz verəndə hamıdan qabaq nənəni arzu elər. Əgər nənin qalı gedəlinlənib, əyağınlanıb. Gördüm elə ki ağanın sinəsi xurd oldu. Səslənirdi dərdimi, dərk eylədim əl an nənə. Ay nənə, indi bildim necə cüzdən qapı ilə divar arasında. Nənə, indi bildim necə cüzdən dərdi və qurban nənə. Ağlar, atların dırnağı salmışdı o nəşi bir hala. İmam-ı zaman ayrılanda qətli cəhdən baxdı Zeynəb zağzına. Ümmə qulsum dey Kərbəladan ayrılanda gördüm hələ qaçır öz balasının cənazəsi yüzdə. Leyla qaçır Əli Əkbər balıyla. Səriyə qaçır Qasım balıyla. Amma de gördüm bacım Zeynəb bir uca yerdə dayanıb. Bir təllidə dayanıb. Bacı nə var? Zeynəb, Hüseynin buradadır. Zeynəb niyə burada dayanırsan? Dedi bacı gəl Hüseynin buradadır. Zeynəb nədən bilirsən? Dedi nənəmin ətri gəlir qanlı qətli qahindən. Ümmə qulsun. Bu daşlar hətta cazibə var saxladı məni. Dayan. Göylüm çətin bu dairədən bərkənar ola. Ümmə qulsun deyə gördüm bacım Zeynəb əyləşdi yerə. Daşları atdı sağa sola. Oxları atdı sağa sola. Onda gördü bir yaralıdır nə əllər var. Nə başı var, nə əynində köynəci var. Yana yana dedi Hüseyin sənə bacım ulan ay qardaş ay qardaş. Buna bax əhli şehr qulaq as. Bilməyəm İmam Hüseyin ağanı Zeynəb nə halətdə gördü. Nalə bu əfqan ilə səsləndi səccadim bala, bala cəqa bala. Bura baxa, al son bunu valla hürəvi yandıracaq. Dedi bala, ərziyabi eylədim, qardaşımın çox yarəsin. Neyzə xəncər yarəsin, dil yarəsin, oğ yarəsin. İmam-ı səccad, bala sən imamimsən bala, cəqa bala. Vallahi Hüseyin'imin bir dənə yarasını tanıya bilmədim.
imamım bana bacısı ölsün. Sözüm yok, nəşi para paradır. Sen bilersen bu müəmma da bir gün avarədir. Valla bir dene yaranı tanıyan mədim. Bu hilal yarələr, bu hilal yarələr şərh eylə hansı yarədir. Valla dildə qəm zilfim bu qədri hörməmişdim ay valla. İndiyəcək beylə yarə görməmişdim. Ay bala, ay bala. Evin abaday xuday gözəl yazıb. Onda imam Səccad ağa yana yana ağladı. Amma bilirsən bu yaralar nə yarasıdır. Amma o yarə ki sən deysən dildə kitab o təbə bənzər. Ha? Ah dırnağının rəddi hilal-i şəbəbdən. Gülfeyceri sət parə qardaş cismində say siz yarə qardaş arxam elim dəşdi bəladan kalmış bacım avare kardeş. Evin abadan sen yar Şam'a gedir gəm kalbani. Şam'a gedir gəm kalbani. Dursal yola ahle dursal yola Gülpeykəri Sərpərə qardaş Gülpeykəri Sərpərə qardaş cismində saysız yarə cismində saysız yarə arxam elim dəşdi bəladə arxam elim kalmış bacın avare, kalmış bacın avare. Şam'a gidir gəm karivani, Şam'a gidir gəm karivani. Dursal yola, dursal yola, ahli belani. Dursal yola, ahli Allahu Ekber. Mən Zeynəbə Zəhra nişani xanım ürəyimin qəbilə qurban olurlar. Almış bələk səxdim təhani İzzətlə gəldim Kərbəlaya Şəhdi başım çox çox bəlani Şam'a gedir qəm karivani Dursal yola, dursal yola Şam'a gedir qəm karivani Şam'a Dursal yola, dursal yola Əhli شب فراق غرز ختم olub açıldı səhər
Saçıldı zar yola, düştü Ali Peygamber. Ağlar bakır cenazelere, dide terk edir Zeynep. Sızıltıva kurban olun, ay demeli derdi olanlar, ay meryazı olanlar, ay olan olmayanlar, ay ümidine gelenler. Bahır cenazeler, dide terk edir Zeynep. Hüseyin'i terk edir, tümmeler gedir Zeynep. Bela yana yana dedi Hüseyin, seni koyup gün evinde ne terk edim kardeş. Seni koyup gün evinde ne terk edim kardeş. El acıyorsa bu çölden meğer gedir Zeynep. Evin abadı sad hadi gözel yazıp buna kulak as dedi Hüseyin. Günüm seni dün Hüseyin, ay vefalı Abbasım. Batıbdı hem günü hem bir gemer gedir Zeynep. Kardeş gedende bəxtimle menden ayrılamırdın. Hüseyin gedende bəxtimle menden ayrılamırdın. Xiyal edirdin hele bəxtəver gedir Zeynep. Ama kardeş, bugün bacın kolu bağlı, gedir cevarınla, ay kardeş. Ay amanı, yamana, ay amana, ay amana, ay amana. Allahu Ekber. Hanım Zehra'ya hatırına olar, zencirtimize bir yer verin. Zendirsinin yarısından çoku durmayıp ayağa görüyordu. Hüseyin, Hüseyin, bugün bacın kolu bağlı, gedir cevarınla. Demirseniz hara eylür, sefer gedir Zeynep. İcaze verseler senden ölünce ayrılmaz. Ayırdı Cebril bu komşu yer gedir Zeynep. Hüseyin, bu tezlice ayıranmazdıla beni senle. Bu tezlice ayrılanmazdılar beni senle. Yubansa gel kızlara gemçi değer gedir Zeynep. Eyvah! Cellemi havasın bende olsun boşta bella da yer tapabilmeydi ha. Bu tezlice ayranmazdıla beni senden. Yubansa kızlara gemci değer gedir Zeynep. Sen bir zehra hakkını eda eyle. Allah hiç bacını kardeşsiz eyleme. Hiç yerli adamsız eyleme. Bela yana yana de. Koyma söz boşa gede. Kıyamet ile bu satadı bak. Sen her aya sesle yürem, yoktu ses veren sesime. Her aya sesle yürem, yoktu ses veren sesime. Kolunda bendir ezen, hunci gergedir Zeynep. Ay Allah, ay Allah.
darıxdı qəlbimizi, canımə doyub gedirəm. Andıla nənəm Zəraya, yaralı cismimi bu halidə qoyub gedirəm. Belə vacuvat olalım, ay qardaş. Ay təşkuzarıya gələnlər, ay ümidirən gələnlər, ay o iki buyuruysan, 15 ildir mərizim var, day yorulmuşam düydürləri dolandırmaqdan, dava dərman yeməkdən. Yapış bu gecə xanım Zeynəbinə təyinlən, o dərdi qanlardan uzaq alın. Hüseyin! Başuva dolanır. Uleylər mərətdən çox iltimas doyulurlar, çox şəhristanlardan. Çoxlarının dərdi var. Dərdin götürüb gəlib deyib, gediyəm ağamın yazı başlanı. Hüseyin darıqdı qəlbi. Darıqdı qəlbim, sən zalimə doyum gedirəm. Yaralı cismimi bu halidə qoyub gedirəm. Ay olad olmayan, görəyəm gözümün içinə baxıysan. Yapış günləri xanımına təyinlən. Dəva gərək qoyula olsa hər bədən yaralı. Sənə dəva elədi, məhşidi dədən yaralı. Hüseyin, Hüseyin, qum üstə zəng alırsan, çöllərə düşüb Zeynəb. Bəlalı başda qərab əst deyirəsən, yaralı, yaralı ay qardaş. Hamid, oh, sin, oh,
zəncir vurmayanlar da desin. Bağlandı, kollarım bağlandı. Bağlandı, bağlandı. Ey kumlar üstünde yatan, ey kumlar üstünde yatan. Bir kefen, bir kefen. Kanlı minad ateşleler, minad ateşleler, can veren, can veren, can veren, can. Dur sinem dağlandı, dur sinem dağlandı, kollarım bağlandı, kollarım bağlandı, bağlandı. Dur gör necə bərhəm olur, qardaş ehsası, qardaş ehsası. Yoxdur yanımda ya Hüseyin, Əkbər-ı Qasim, Əkbər-ı Qasim, bu qüssəli vəxtimdə bəs harda qusadan qardaş, qusadan qardaş. Rakhde vefa ni cismiden soymaram kardeş, soymaram kardeş. Gözden bu kanlı mehdeli koymaram kardeş, koymaram. Oh!
düşür Zeynep ayağını, ayağını. Allah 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 Medine'nin gülünü saldı Kerbela'ya felek. Ölen de olmadı kismet, sene vatan yaralı. Yandım ay kardeşim. Kurbanın üzerine uzadadı, güzel yazıldı. Buna bak. Fentiler, belki yol eydi senin kaş, medfenin kardeş. Niye? Öperdi türbe tüvi, cünde merdozen yaralı. Hüzen, hiyali oldu Hüzen, ümde zehvedir Zeynep. Anam mezarı alırdı, mecerelen yaralı. Evinde yüz vataninde anam boyandı kana. Dayan, Hüseyin, Hüseyin, Hüseyin. Hiyali oldum Hüseyin, ümde sehredir Zeynep. Anam mezarı yoludur, mecerelen yaralı. Ahi evinde yüz vataninde nenem boyandı kana. Çatım zan elde bu zara de gedle zan yaralı ay kardeşim. Akhir, akhir, akhir.
Sen misafirin dalıca nezam verirler kardeş. Gedirem xarabe şame, məni sal yola əzal ver. Gecələr bu nimem orda bədənimə taz əcal ver. Üzüncə minlənəmlər, yuxuma gələr dəmər dəmi özümü mənə nişan ver. Ay aman, ay aman, ay aman, ay aman. Kurtardım başıma dolanı Hüzen, bu çöle gelmiş idim İzzet ile yaver ile. İndi Şam'a gedirem. Kimden? İndi Şam'a gedirem. Şimri cefa perver ile. Bacılı eyler dua. Kesilen evler ile aygarda. Perverdigara amin diyen dilleri lal öldürme. O eller iki ümidine senin dergahı bayan zemetu ancalıp naimi sinelere geyterme. Huda ya huda venda sen yanda bir Hüseyin ibn Ehdramine tamamiye merzlerimizin beslerleri mübarek ele. Ölenlerimize garige rahmet ele. Allah her kimin niyeti var, ne haceti var, iltimazı dua eleyenler mecerat onlar. Hamılarının derdine belfezler ile derman ele. Bin nebiye ve alih ve bi hürmeti Fatiha-ti mes-salavat.